Salam, hörmətli 8-ci, 9, 10 və 11-ci sinif şagirdləri. Güvən nəşriyyatının natural testlər bölməsində A variantı izah elədik. B variantı. B variantı çətin tipli testləri xoşlayan şagirdlər üçündür. Çünki B variantında fərqli-fərqli suallar həddindən artıq, bu ən çox blok imtahanlarına düşür. Həmçinin buraxış imtahanlarında olan çətin 4-5 suallardan biri həmin bu natural testlərin B variantındadır. Əziyyətə qarşı kanala abunə olaraq paylaşmağı unutmayaq. Abunənin sayı həddindən artıq azalır. Dəstəyinizi çox gözləyirik. Bu yay günləri sizə təkrarlamaq üçün ən gözəl üsullardan biri natural testlərin izahını çəkirik. Ardınca nisbət tənasüb faiz çəkiləcək. Həmçinin yeni tədris ili üçün onlayn və yan dərslərimizə qeydiyyat davam edir. Avqustun 15-i başlayacaq. 8 və 9-da bir qrupda, 10 və 11-lər bir qrupda, 10 və 11-lər həftədə 3 dəfə məyan və onlayn, 8 və 9 sinflər həftədə 2 dəfə hər birində 2 saat olmaqla tədris keçiriləcək. Əyani hazırlarımız üçün və onlayn hazırlarımız üçün nömrə ilə əlaqə saxlamaq olar. Keçək suallara. Birinci sual, 3-ə bölündükdə qalıqda 2, 4-ə bölündükdə qalıqda 3. 5-ə bölündü qalıqda 4 alının ən kiçik natural tapın. Bundan qabaqda da bir sual var idi. A variantı. 3-ə bölündü qalıqda 2. Baxın, qarşı-qarşı yazdım. 4-ə bölündü qalıqda 3. 5-ə bölündü qalıqda 4. Fikir versək, qalıqlar fərqlidir. Qalıqlar fərqli olan da, amma burada bir eynilik var. Nədir eynilik? Aralarındakı fərq 1-dir. Qalıqlar fərqli. Aralarındakı fərq eyni olanda necə tapılır? Əkop. Bölünən ədədlər 3, 4, 5-in əkobu tapılır. Çıxılır ondan arasındakı fərqi, yəni 1. 3, 4, 5-in əkobu edir 60, 60 çıxar 1, bərabər neçəyə 50, 9-a 1-ə C variantı. İkinci sual, M ədədin 4 natural bölən var, M kvadratı ədədin ən az neçə natural bölən var? Ümumiyyətlə, natural bölən söhbətləri sadə ədədlərdən, ən kiçik ədədlərdən başlayıb, 1-dən başlayamıyor, çünki 1-in 1-ə natural bölən var. 2 ilə bir-bir saymaqdan sonra M ədədinə 4 natural bölən olması üçün ən kiçik sadə ədəd 2-ni götürüb, natural bölən olması üçün 2 üstü 3 yazıram. Çünki 2 üstü 3-ün natural bölənlərin sayı 3 plus 1, 4 dənədir. Və burada indi M kvadratı ədədini deyir. M kvadratı ədədini deyirsə, yəni 2-nin kubunun kvadratı, bu deyir 2 üstü 6. 2 üstü 6 ədədində ən az neçə natural bölən var? 6 plus 1, bərabər neçə? 7. Ən az deyirsə 7 olur. 2-yə C variantı. 3-cü sual. Əkob AB bərabərdir 36. Əkob AM bərabərdir 24. Əbob AB bərabərdir. Əbob AM-ə o da bərabər olarsa B bölə M nisbətini tapın. Uşaqlar, B bir düstur varmışdı. Bundan qabaqda izah eləmişdik. Əkob AB vuraq Əbob AB bərabərdir A vuraq B-yə. Onda həmin bu Əbob AB-nin yerinə biz yazmalıq nə? AB bölə Əkob. Yəni, Əbob AB-nin yerinə yazırıq ki, 36 bölək nəyə? Həmin Əbob AB-nin yerinə Əkobu. AB bölə 36. Əbob yerinə. Əbob tapmasının hasilini məlum vurğa böldük. Həmçinin eyni qayda, o da bərabər. Əbobda da eyni qayda olsa, bu səfər olacaq 24 bölək, AB, AM bölək neçəyə? 24-ə. Bu səfər də hasil AM-dir. A ilə A xısa gedir. 36 ilə 24, 12 xısa gedir. Arasında bərabər varsa, məxrəzlə məxrəz, sürətlə sürət xısa gedə bilər. Buradan dedik, 2 B bərabər 3 M-ə. Bizə nəyə soruşur? B bölə M nisbəti soruşur. B bölə M isə B neçə vurmalıyıq? 2-yə. M neçə vurmalıyıq? 3-ə. Olur 3 bölə 2. 3-ə nə oldu cavab? B variantı. 4-cü sual. Əkob AB plus Əbob AB bərabərdir. 10 kökatda AB bölək. 3 olarsa A və B ədədlərinin ortaq olmayan sadə vektorların hasilini tapın. Yəni C-ni soruşur. Əkobun yerini üstünə yazdım. Kökatda A, B, C. Üstə gəlir. Burada da Əbobun yerinə yazdım. Kökatda AB bölək C-yə. O da bərabərdir. 10 kökatda AB bölə neçəyə? 3-ə. Burada nə baxmış olar? Hər ikisində ortaq vuruq var. Hər ikisində ortaq vuruq kökatda AB-dir. Onda kökün altına qalır. Birinci mörtədən sərdik. Kökatda C üstə gəlir. Kökatda 1 bölə C bərabərdir. 10 kökatda AB bölə nəyə? 3-ə. Kökatda AB-lər gedir. Onda olur kökatda C üstə gəlir. B-dir.
Bir bölü kök yatısı birden kök çıxır olsa beraber 3'te 10. 3'te 10 da necə yazırıq? 3'te 3'te 1. Burada indi biz çox özümüzü yormayaq. Bir qayda və qarşıdakı video diagramımızı bir qaydan yazacağıq. X böyükdür 0'dan olanda ədəd özü və tərsinin cəmi həmişə 2-dən böyük bərabərdir. İndi baxın, 2-dən böyük bərabərdir. Bu x-in hansı qiymətindədir? Bu 1 qiymətindədir. X-ə 2 versə bu 2 tam, məsələn, 2-də 1 verəcək. Amma 3 verəndə, x-ə baxın, 3 versə nə olacaq burada? 3 üstə gəlir, 3-də 1. Bərabər neçəyə? 3-dən 3-də 1-ə. Demək, onda bizdən buradan da görsənək ki, kök yatdı. S-imiz bərabər neçəyə? 3-ə. S bərabər 9-a. Ümumiyyətlə, bütün misallarda çalışdığınız qədər ən qısa yollara gedin. Yəni, riyaziyyatın ən gözəl üstünlüyü qısa yollardır. Mən bunu dəfələrlə uşaqlara izah edirəm ki, ən gözəl yol qısa izahdır. Qısa izah bilmədinsə, imtahanda da vaxt çatdırıb o bir misallarda yaza bilməyəsiniz. 3 üstü A bərabər 3 üstü M vuraq 5 ədədinin natural bölünənlərin sayı 12 olarsa. Natural bölünənlərin sayı nədir? Üzərinə 1 gəlir, vuraq bir-birinə. 3-ün üstü N-dir. N plus 1 vuraq 5-ün üstü 1-dir. Sayın üzərinə 1 üstəyə 1 bərabər neçəyə? 12-yə. N plus 1 bərabərdir 6-ya. N bərabər neçəyə? 5-yə. N-imiz oldu 5. B bərabər 2 üstü 5 çıxar 1 vuraq 3. Bu deyir 2 üstü 4 vuraq 3. Bunu da natural bölünənlərin sayını tapın. Bu deyir neçə? 2 sayı 4 üstəyə 1 vuraq 3-ün sayı 1 üstəyə 1. 5 vuraq 2 o da neçə deyir? 10. 5-ə də variant. Keçək 6-cı suala. 6-cı sualda əkobun kvadratı AB plus əbov kvadratı AB aşağıda əkob AB bu əbov kvadratı deyil. Burada səhv düşür əbov AB-dir. Bunlar uşaqlar baxın ailəl kəsrdə yazırıq. Əkob ailəl kəsrdə yazanın kvadratı AB. Bölək əkob abi. Bırak əbob abi. Üstə gələk. Bu sefer əbob kvadratı abi. Bölək əkob abi. Bırak əbob abi. Bərabər 5,2. Bu əkobla bunun kvadratın biri gedir. Əkob bölə əbob qalır. Əkobla da bunun nisbəti S-dir. S üstə gəlir. Burada da kvadratın əbobun biri gedir. Bu sayı qalır. Əbob bölə əkob. Bu isə tərsidir. S-nin ucu tərsidir. 1 bölə bərabər. 5-dən 12-ni də yazdım. 5-dən 5-də 1. Bu yaxud dediyim qayda uyğun. Bundan qabaq gedir. S bərabərdir. 5 olana yalnız böyüdürcə. S-nin 5 qiyməti. Ortaq olmayan sadəf koordinatıdır 5. 7-dün sual. A və B ədədlərinin ortaq olmayan sadə vektorların hasili 5, C bərabər 5, əbov AB 7 olarsa A plus B cəmini tapın. Əbov AB-nin düsturunu yazırıq. Kök hattı AB bölü nəyə? C-yə. Əbovun yerini 7 bərabər kök hattı AB bölü C-nin yerini neçə yazırıq? 5. Hər tərəfin kvadratı yüksəlsə AB bölü 5 bərabər neçəyə? 49-a. AB bölü bərabərdir 5 vuraq 49. 5 ilə 49-a vuranda 5, 9, 45, 5, 4, 20, 245. Bunu belə vurub da ata bilərdik və yaxud belə yaza bilərdik. 5 vuraq 49 ya da 5 vuraq 7 vuraq 7. Burada da A plus B cəmini tapanda ya bu 5, 7 ola bilməz. Çünki ortaq olmayan 7-si də var axı. Ədədlərimizdən demək onda biri 5 vuraq 7 imiş. Yəni ədədlərimizin biri 35 imiş. Bir de tek kalan 7 imiş ve onların da cəmi içeriği 42. Yani buna dikkatli olun. 7 7 olmaz. 49'dan 5'in ortak olmayan sadə vektorların hasili mesela 49'dan 5'te 1. Ama 35'ten 7'dirse ortak olmayan sadə vektorların hasili 5'tir. Yani biri 35, biri 35, biri 7'de ortak olmayan vektorların hasili 5'tir. Ona göre 35 7. 7 diye varyantı 8. 7 üstü 8 ədədinin 5'e bölünməsindən alınan qalığı tapın. Başka 7 üstü 8 ədədinin 5'e bölünməsindən alınan qalığı tapın. Bakın 7'ni bölük 5'e. Elə əsası baxırıq. 7'ni bölük 5'e. Bu yeri 1. Qalıq neçə 2. Bunun qalığı oldu 2. İndi həmən o qalıqla işimiz görürük. 2 üstü 8. Qalıq 2 üstü 8. Bu yeri 256. 256'ını 5'e bölürük. Burada 51 də düşür. Qalıq neçə edir? 1. Bizə nəyə soruşur? Qalığı soruşur. Qalıq elədir 1. Ümumiyyətlə 708 ədədinin 5-ə bölünməsinə 708 7-nin dövrü 4-dür deyə. 704 343 edir.
343. Təzən 343-ü 343-ü vuranda. Baxın, oradan 343-ü 343-ü vuranda. Axır gəlib bitir 9 ilə. Həmin ədədin 78 ədədinin 5-ə bölünməsində alınan qalığı tapın. Daha doğrusu 343 yox. 343 də 703-də 343-dür. 704-də 2401-dir. 2401-i 5-ə bölsə qalıq eləyib 1. Təzən yenə 2401-ə vuranda axırı 1 ilə bitir. Yenə qalıq eləyib 1. Adi qayda hesab basarsa eyni cavab alınır. 9-cu sual. Əbu və AB bərabər kök hətta AB bölü 3 olarsa A və B ədədinin ortaq olmayan sadə vurqlar nəyini tapın? Hasını tapın. Əbubun yerin üstünü yazsam. Kök hətta AB bölək C-dir. Bərabərdir. Kök hətta AB bölək 3-ə. Kök 6 bunlar ayrı-ayrı kökə yazsa. Kök hətta AB bölək kök hətta C bərabərdir. Kök hətta AB bölək 3 yazsa. Kök hətta AB-lər gedir. Kök hətta C bərabərdir. 3 qalır. C-də burada neçə edir? 9. 9-da C variantı. 10-un sual eyni qayda. Bu səhə əkob AB. 9 kök. Əkobda belə yazır. Kök hətta ABC bərabər 9 vurar kök hətta AB-yə. İndi kök hətta AB ilə buradan geçsə. Qalır yenə kök hətta C bərabər 9-a. C bərabər neçəyə? 81-ə. Adi hesablanmadır. Düsturu bildiyin hesablamanı biləsin. 11. Bölünən 33 və qalıq 5 olarsa bölənin mümkün qiymətlərinin cəmini tapın. Bax uşaqlar, bu necə yazır? Bölünən 33. Bölən bilmirik. M yazaq. Natamam qismətə bir N yazaq. Qalıqı da neçə yazaq? 5 yazaq. Biz bölənə tapıq nə edirik? 33 bərabərdir. M vuraq. N plus 5-ə. Buradan M-ə bərabər 28-ə. M-ın 28 olması 28 hansı ədədlərin hasilidir? M-imiz, bölənimiz natamam qismətdən böyük olmalıdır yəqin ki. M-imiz 28 olmalıdır. 28-dən kiçik. 28-dən 1, 14-dən 2, 1-i 7 ilə 4 olur. 7 ilə 4 olur. Bəli, 28, 14, 7 və bunların da ümumi cəmi neçələrdir? 49. Ümumi cəm 49 idi. Sual verməsi mənim, niyə 4 olmur? M 4 olsa, məsələn, baxın burada, 4 olsa bu 8 ilə düşürür, 32 qalıq 5 eləmir. Məsələn, bəzi deyək ki, bəzi şuna deyə bilər ki, mənim 1 niyə olmur? 32 1-ə bölsün, 33 ilə düşürür, qalıq 5 eləyəməz. 4 olsa qalıq 5 olmaz. Ancaq bölənlər qalıqdan böyük olmalıdır. Onun hansı ədədlərdir? 28, 14, 7 və bunların da cəmi 49. 11-ə 1. 12. A və B ədədin ortaq olmayan sadə vurqların hasili C-dir. A bərabərdir 9 kök hətta C. B bərabərdir 36 kök hətta C olarsa Əbub AB-ni tapın. Əbub AB bərabərdir. Baxaq indi. Kök hətta AB bölək nəyə? C-yə. Bunu da hesablayaq. AB yerini 9 vuraq kök hətta C, vuraq 36 vuraq kök hətta C, bölək C-yə. Baxın, kök hətta C-nin kök hətta C-yə var, necə C ilə C-yə getdi. 9 vuraq 36, qaldırdı kökün altına, buradan da 9-dan 3, 36-dan 6, 3 vuraq 6, o deyil necə 18, 12-yə A, 13, A və B ədətlərinin ortaq olmayansı, yenə C, A bərabər, bu səbəb əkob, eyni sualdır, sadə düsturlar. Tətbiq eləmək lazım. Əkob AB bərabərdir. Kök hətta A, B, C. O da bərabərdir. 6 C, vuraq 10 C. Bir də vuraq. Ümü A'yı 6 C. B'yə 10 C, vuraq C'nin özü. Başa alır. 6 vuraq 10. Biz burada heç nə alamamədik. 60 C kubu aldıq. Bu bizə düstura görə yazanda heç nə effekt vermədi. A 6 C. B 10 C olarsa. İndi baxın. Burada əsas məsələ indi baxın. A'nın 6 C-ni necə yazıram? 2 vuraq 3 C. B-ni yazıram? 2 vuraq 5 vuraq C. Burada ortaq nədir? Ortaqlara baxaq. Ortaqlarımız 2-dir. Və C-dir. Ortaq olmayan nədir? Ortaq olmayan 3-dən 5-dir. Demək, onda həmən bu C-imiz 3 vuraq 5-imiş. Ortaq olmayan neçə? 15. Onda A-mız bərabərdir. 6 vuraq 15-ə 90. B-imiz bərabərdir. 10 vuraq 15-ə bu deyil 150. Yəni, gördük, düstursuz. Və C-nin biz necə olduğunu tapdıq. Onda əkob bərabər, əkob 90-150. Yəni, düstur nə yazdıq? Heç bir kömək olmadı. 90-150-nin əkobunu tapsaq, görəsiz ki, 450-dir.
12B variantı, 14 A və B ədədinin ortaq olmayan sadə vektorun hasili 18C 18. Əbab A və 7. A plus B cəminin ən kiçik qiymətini tapın. Yenə düstur əbab AB bərabər kök yatda AB bölü C. Onda 7 bərabər kök yatda AB bölü ortaq olmayan hasil C. Onda hər tərəfin kvadratı yüksəlsə AB bölü 18 bərabər 49A. AB bərabərdir. İndi baxırıq burada məsələyə. 18-i yazıram 2 vuraq 3 vuraq 3, 49 yazıram 7 vuraq 7. İndi baxın, fikir verirsə, indi biz buradan nəyə soruşuruz? Ən kiçik qiymət. Buradan təxmini biz ədəd tapa bilmirik. İndi burada yenə bir məsələ var. 7 bərabər idi axı burada. 7 hər ikisinin ortaqdır da. 7 hər ikisinin ortaqdır. Demək onda həmən A-mıza bir 7 AB biz dedik. Həmən A ədədində bir 7 kadək. B-mizə də bir 7 nə bilim hər hansı bir başqa bir ədəd bir Y deyək. Və həmən bu KY-in hasili 18-dir. Niyə KY-in? 7 bunun ortağıdır. 7 bunun ortağı, hər ikisinin ortağı. Ortaq olmayanlar nədir? Ortaq olmayanlar K ilə Y-dir. Və ortaq olmayan sadə vektorun hasili necədir? 18. KY 18. İndi baxın. 1 ya 18 olar, ya 2 neçə olar? 9 olar. İndi gəldik burada məsələyə. 1-i ya 1.18-dən götürəcək, ya nəyini götürəcək? 2.9-dan. 1.18 göstərək, bu olur da 7 vuraq 1. 7, bir de ver 7 vuraq 18. K-nın 1-i 1, 1.18. 7-nin 56, 6 yazıq, 5 yazıq, 12, 126. 133, baxın, variyyəti 133 var. Gəlin 2-ni yoxlayın. 7 vuraq 2, 14. 7 vuraq, o bir sinisədə 9, 63. Baxdıq burada 14 plus 63, bu 77 verir. Bəli, A plus B cəminin ən kiçik qiyməti alındı, 77. Bir də deyirəm. Buradan düsturuna yazdıq, AB-nin biz hasilini bu cür tapa bilirik. Amma bizim AB-nin cəmin soruşur. Cəmin soruşanda, hər ikisində əbab nədir? Hər ikisində ortaq olan, hər ikisində 7 deyə, böyünə bir K yazıram, mərans bir ədəd. O birisində Y yazıram və ikisinin hasili 18-dir. Ortaq olmayan sadə vektorun hasili. Əziyyətə qarşı kanala abunə olaq. Bugün 25 sual izləyəcəyik. Növbəti videomuzda da növbəti 25 sual izləyəcəyik. Video uzun olduqda çox şax yorulur. Ona görə də yarı-yarı böldük. A çıxa B bərabərdir 1. Əkob AB-ni tapın. Uşaqlar, baxaq. Bax, uşaqlar, bu sualı çox özümüzü yormaq lazımdır. İstənilən bir ədəd göstərək. Başa düşərək. A çıxa B bərabər 1. Məsələn, A-ya 2 deyirəm, B-yə 1 deyirəm. 2-dən 1 çıxanda 1 deyirəm. Düzdür mü? Əkob 2 ilə 1-in əkobu. 2. Və yaxud 5, 4. 5 çıxa 4, 1-dir. 5 ilə 4-ün əkobu yenə 20. Yəni biz hamısını neyin edir? Hasil tapdıq. Hansı ədədlərdir bu? Arzı natural ədədlər. Arzı natural ədədlərin əkobu nədir? Onların hasili. Yəni C variantı. Sırf qaydalı bu. 16. A kiçikdir 24 və əbab AB bərabərdir. Əbab A 24 bərabərdir. 6 olarsa A-nın mümkün qiymətlərini nəyini tapın? Cəmin tapın. Uşaqlar, baxaq məndə. Əbab əgər 6-dırsa, demək 6 ilə bağlı. Demək A-mız 6-ın hasillərinə bağlı. 6 vuraq M şəkildə olur. Və 6 vuraq M şəkildə niyə mədəddə verir? M-ə 1 versək, 6 ilə 24-ün əbabı 6 ilə düzdür, ödür. M-ə 2 versək, 6 ilə, baxın, M-ə 2 versək, 6-ın 2 versək neçidir? 12. 12 ilə 24-ün əbabı 6 yox, 12 ilə. Ona görə M-2 alınmır. M-ə 3 versək, 6-ın 3-ə vursaq 18. 18-dən 24-ün əbabı 6 ilə, bu da düzdür. M-ə 4 versək, 6 vuraq 4. 24-ün 24-ün əbabı 24 ilə, 6 eləmir. Demək, ödəmədi. Demək, nə qaldı yerdə? 1 ilə 3. M-ın 1 üst qiyməti. Onda A bərabərdir. 6 vuraq 1. A bərabərdir. 6 vuraq 3, 18. Və ikisinin cəmi 6 vuraq 18 neçə ilə 24. 16-ya C variantı. 17. B ədədi A ədədinin böləni olarsa. B ədədi A ədədinin böləni hansı böyükdür? B ədədi A ədədinin böləni olarsa, onda A böyükdür. A bölünən olur. B nə olur? Bölən. Deyir, A və B ədədinin ortaq olmayan sadə vektorlarını nəyini tapın? Hasilini tapın. Baxın, uşaqlar, buradan ən rahat B ədədi A ədədinin böləni. Məsələn, istənilə bir ədəd deyirəm. 6 ilə 3 deyirəm. 6-ın 3-ə bölünür, düzdür mü? A-ya 6 deyirəm, B-yə nə deyirəm? 3 deyirəm. 6 ilə 3-də ortaq olmayan sadə vektorun hasili nədir? Yalnız
6-3-ün orta qol məsafəsi vuran Hasim Uşaqlı belə başa düşürdü. Əkop abi belə Əbov abi düsturu çox şax belə əzbərləyirdi. İndi baxaq. 6-3-ün Əkobu 6, Əbovu 3. Və onların nisbəti ilə onların bölməsi. Və yaxud başqa bir deyək. 12 ilə 4. 12 ilə 4-ün Əkobu 12, Əbovu 4. Və onların nisbəti orta qol məsafəsi vuran Hasim Uşaqlı yenə nisbət. Demək, hansında istəsə yenə nisbət alınır. A bölə 1 nisbət. 18. 203, 3-ün kvadratı vura 5 ədədi natural bölünənlərindən neçəsi təkdir? Bax uşaqlar, bu tip sualların yeni neçəsi təkdir deyirsə, təkdir deyirsə, cütü çıxırıq. Təklərin sayını götür. Təklərin sayı 3 üstü 2, 2 dənədir, 2 plus 1, 5-dən 1 dənədir, 1 plus 1. Bu elə neçə 3 vuraq 2, 6. T tək. Təklərin sayı 6-dən 18-ə var. Gəldi 19-a baxaq indi. 19-da maraqlı bir qayda var. İndi deyək ki, natural bölünənlərin eyni yazdır. Neçəsi cütdür? Cütdən də əvvəlcə ümumi natural bölünənlərin sayını tapırıq. Natural bölünən. T natural. T ümumi. 2 plus 1, 2-dən 2-dəndir. 3-dən 1-dən 1 plus 1, 5-dən 2-dəndir 2 plus 1. 3 vuraq, 2 vuraq, 3, 6, 3, 18. 18 ümumi. Cütü soruşanda təklər təkidə tapırıq. Ümumidə təkin sayını çıxırıq. Bax, T təkidə tapırıq. T təkbi yaxud kimi cütü saymıram. 3-dən 1 dənədə 1 plus 1. 5-dən 2 dənədə 2 plus 1. Bu da 2 vuraq 3, 6. Və T cəm olur. Bərabər T ümumidən. Çıxıram T təki. Bu qədər asan. T ümumimiz 18 çıxıq 6. O da bərabər neçəyə? 12-yə. Bu şəkildə asandı. 19-dur. 20-yə. X7 vuraq 2 x7 bərabər 4199 olarsa baxın. 2-lə 6-6 yazsam nə qədər başa düşərsiniz? 2 x7 x7. Vursam. Z-i nəyə vursam? Axırı baxın 4199. Nəyə 7 vursam? Axırı 9-dan bitər 7. Demək Z-i daxılmadı 7 görsən. 7-in 7-i vursam. Z 7. Gəldi 2-yə. 2 x-ə x-ə baxır. X-ə 2 versəm 27 vuraq 200-dəki y 7. 27-i neçəyə vurur? 200 neçəyə vursam bu 5000 nə qədər eləyəcək? Bizə 4000 nə qədər olmalıdır? Onda x-imiz 2 yox, x-imiz 1-dir. X-imiz 1-dir ki 17-ni biz vurmalıyıq ki 200 y 7-yə bərabər 4199. Onda y-imizi avtomatik tapıb 4 eləyir bölmə qaydasıyla. Və bunların cəmi 1 plus 4 plus 7, o deyir neçə? 12. 20-a variantı. 21. K və N natural ədədlər. X bərabər 3K plus 2. Bərabər 4N plus 3 olarsa x-in ən kiçik qiymətini tapın. Bax uşaqlar, burada məsələ nədir? 3K plus 2, burada 4N plus 3-dür. Bu 4-ə bölünən olsaydı üzərinə 3 gəlməzdi, 4 gələrdi. Burada 3-ə bölünən olsaydı 3 gələrdi. Onda baxın. Burada 1 kəmdir, burada da 1 kəmdir. O neyindir? Hər tərəf üzərində 1 gəldik. X plus 1 bərabər 3K plus 3, o da bərabər 4N plus 4. Yəni fikir verdiniz mi? Bu 3 vuraq K üstündən gəlir 4 vuraq N plus 4. Demək, onda bu nəymiş? 3-dən 4-ü nəymiş? Bölənləri. Onda biz nəyə tapırıq? Əkob, ən kiçik qiymət deyirsə 3-dən 4-ün əkobu. Belədir 12. Onda elə X plus 1-imiz bərabər nəyə? Bunların hər bir neçəymiş? 12. X-ə bərabər neçəyə? 11-ə. Yani bu qədər asan yolu var. 22. Yüzəşdə ədədlərin natural bölünənlərinə neçəsi 3-ə bölünmür? Yüzəşdənin vuruqlarına ayrılıq əvvəlcə 90, 2-yə 45, 3-ə 15, 3-ə 5, 5. Və natural bölünün sayını təbii 2-dən 2 dənədə 2 plus 1, 3-dən 2 dənədə 2 plus 1, 5-dən 1 dənədə 1 plus 1. Bu deyir 3 vuraq 3, 9 vuraq 2, 18. 18 bu natural bölünən. İndi bizdən bu neçəsi 3-ə bölünmür? Neçəsi 3-ə bölünmürsə bunu belə yazırım. 2 üstü 2 vuraq 3 üstü 2 vuraq 5 üstü 1. 3-ə 10-sa bunun hamısı vuruqlarına bir 3-ə bölünsə onda hasil 3-ə bölünür. Neçəsi 3-ə bölünmürsə 3 hissəsini çıxsa yerdə nə qalır? 2 ilə 5-dir və onlar 3-ə bölünmür. 2-nin sayı 2 plus 1 vuraq 5-in sayı 1 plus 1. 3 vuraq 2 6. 6-sı bölünmür, 12-si bölünür.
23, 39 qız və 52 olan şagird yarışda tərkibləri eyni olan komandada iştirak edirlər. Komandaları nəyin tapın? Sayın tapın. Uşaqlar, bu tip suallarda tərkibləri eyni sayda deyirsə, əbob tapılır. 39-dan 52-yə birinci. 39-un vuruqlarını ayırıram 3, 13. 52-nin vuruqlarını ayırıram 2-yə 26, 2-yə 13, 13. Burada əbob nə oldu? 13. 39-u böləm 13-ə. 3 dəfə 52-ni böləm nəyə? 13-ə. 4 dəfə. Bax uşaqlar, komandaların hər birində 3 qız, 4 oğlan və bizim komandaların sayını soruşur. Komandaların sayı 39-u da bölsək 3-ə 13 dənə qız komandası olacaq. O birisini də yenə 39 nəyə bölsək 52 ilə bölünsük 4-ə yenə 13 dənə olan komandası orada. Bizim komandaların sayını soruşur. Ümumiyyətlə 13 dənə komanda var. 13 dənə komanda var. 3 qız. Hər bir komandada 3 qız, 4 oğlan ibarətdir. 24. 4-ə qalxsız bölünə dədir. 20-yə böldükdə 4-ə qalxsız bölünə dədir. 20-yə böldü. Qalıq aşağıdakilərdən hansı ola bilməz? İndi şahidik. 20-yə böldükdə qalıq ola bilməz deyirsə, 20-dən böyük ədədlər görsək, biri 20, 20-ni 4-ə bölsək, 5 qalıq 0. 20-dən sonra gəlir, 24-ü 4-ə bölsək, 6. 24-ü nəyə bölsək, 20-ni 4-ə bölsək, yox, 20-ni 20-yə bölsək, 1 qalıq 0. 24-ü 20-yə bölsək, 1 qalıq neçə, 4. 28-i 20-yə bölsək, 1 qalıq nə 8. Sonra gəlir 32-ni 20-yə bölsək 1 qalıq neçə 12. Ondan sonra 36-nı 20-yə bölsək 1 qalıq 16. Bir də 36-dan sonra 40-ya 40 20-yə bölsək 2 qalıq 0. Bundan sonra gəlinir eyni proses baş verir. Ola bilməz. Baxın. 4 ola bilər. 8 ola bilər, 12 ola bilər, 16 ola bilər, nə ola bilməz? 2 ola bilməz. 24-ə variantı. 25. Ədədi 15-ə böldü, qalıqda 12 alınır. Bu ədədə aşağıdakının hansına qalıqsız bölünür? Götürürük 15-i böldü, qalıqda 12 alınırsa, 15-in üzərinə 12 gəlin, bu edir neçə? 27. 27 buradan 6-ya qalıqsız bölünür. 12-yə qalıqsız bölünmür, 15-yə qalıqsız bölünmür. Amma 9-3-ə qalıqsız bölünür. Bir dənə də 15-in 2 mislini götürüb. 30 üzərinə 12 gəldim. Neçə olur? 42. 42-ni baxın 15-in 2 misli 30. 30 üzərinə 12. 42-ni 15-ə böldü. Qalıqda 12 alınır. 42 indi 9-a bölünmür. Amma nəyə bölünür? 3-ə bölünür. Və yaxud 3 mislini götürün. 45 üzərinə 12 gəlsin. Yenə 57. Yenə 57. 3-ə bölünəcək. Amma 9-a bölünmür. Cavab neçə yədi? 3. Əziyyətə qarşı kanala abunə olaq. Növbəti videoda görüşənə qədər.